Azərbaycanın tanınmış rejissoru, əməkdar incəsənət xadimi Musa Bağırov vəfat edib. Qeyd edək ki, Musa Bağırovun 2 gün öncə 90 yaşı tamam olmuşdu. O, Azərbaycanda bir çox filmlərin rejissoru, ssenari müəllifi olub. Allah rəhmət eləsin. Aparıcı Vüsalə Əlizadə sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. Mətbuat az xəbər verir ki, o, şəxsi Instagram hesabında yeni fotolarını paylaşıb. Əlizadənin şəkilləri məclislərdən birində olarkən lentə alınıb. Aparıcı fotolarına bu sözləri də əlavə edib. Ayaqda dik durmaq məcburiyyətindəyim. Çünki yıxılsam əlimdən tutub qaldıracaq kimsəm yox. Əməkdar artist Rafael İskəndərova ağrı 200 verib. Aktyorun atası Çərkəz İskəndərov dünyasını dəyişib. Mərhum bugün səhər saatlarında vəfat edib. O, uzun müddətdir xərçəng xəstəliyindən əziyyət çəkirdi.